Belə ürəyimin laf yararı yerindən deyirəm ki, valla bunu sözün hər gün ərasında minnətdara bildirirəm. Keçik büyüncü günü gəlib bizlə dərdimizi bölüşürsünüz. Bu, mən desəm ki, bu bizim dərdimizdir, biraz səhif olar. Çünki Zərifxan bir çəpənəçinin yox, bütün Türk dünyasının oğluydu. Zərifxanı bu az yaşında çox yaşamadı. Büyün onun əgər dursuydu, 66 yaşdan olardı. 50-ci ildə yanvar ayının 20-ində aradan oldu. Deyim, o siz gördüğünüz bu Zərifxan həmişə belə oldu. Onu çox dünyanın hər üzünü görür. Kasıblıq da görür, varlıq da görür. Ancaq bunu bir böyüklük, bir şey neydi ki? Mən bunu elə kasıb vaxtı da, məktəbi tutaran vaxtlarından da. Burada məndən yaxşı onu tanıyan İnci Almaz qardaşımdır, 10 il bir yerdə Almazın oxuyurlar. Zətxandır, qapı bir qonşudurlar. Bunlar məndən də yaşlanır. İndi mən öz tanıdığım, bildiyim kimi deyirəm, bu adam kasıb da oldu. Kişi kimi kasıb oldu, varlı da oldu. Kişi kimi oldu. Bu adamı pul var dəyişmədi. Bunun bir xasiyyətini sizə deyim. Həməcə kəndə gələrdi, çox gələrdi kəndə. Demək kəndə gələndə bizim ortalıq var. Bax, elə bu maqnitin qabağa qədər bir yerdi. Boşdur, ploşadır da. 4 yıldan yol gəlir bura. O adamı mən bu, valla 20-25 ildir buradayım. Orada olan vaxtlar o adamın maşının orada keçdiyini görmədir. O adam gələrdi, o girəcəkdə maşını saxladardı. Düşərdi, orada bir adamı seçməzdi, cavan, ağsaqqal, qoca. Kim olsa hamı ilə hal əhval tutub öpüşüb, ondan sonra o bir tərəfdə, klub tərəfdə maşına elə gedərdi o yəni. Bu Zərifxanı haqqında həməcə söhbət düşəndə, rəhmətlik, unuturuşu bir sözü yadına düşür. Elə bir Zərifxanın həyatını bəstəri yazır. Deyir, başa imə, ağdaşma namərdə, biraz şey olun deyim, dərdim olun, Allah ağız açma namərdə deyir, için, dərd içində yaşayın, hə? Sən insan sənə elmə, yoxsul yaşa, mərd yaşa, belə bir şehir var. Şimdi şehri tüm bilinə, mənim biraz şehir deməkdə şeyim yoxdur, belə bir şehir demək gəl bilmirəm. Özcə Zərifxanın ən böyük, bizim cəmaat üçün elədiyi şeylərdən biri oldu ki, Zərifxan, elə bir bizim kəndin axının qavağını kəsdi. Zərifxan o zaman bizim bu axının qavağını kəsməsi, indi orada Kəpənəkçi kəndi bəlkə yox idi. Bu 89-cu ildə özünüz bilirsiniz, biz güclərlə böyük ixtişaşımızda da olduq. Onda elə bir cəmaatin qavağını kəsib saxlayan bir adam oldu. Elə indilərin özündə də bizim Gürcüstan nə problemi var idi, hamısını Zərifxan idi. Bu tamocunda zadda, indi o gün uşaq baba getmişdi, mal deyib. Rus maşınlarını bırakmırlar Azərbaycana, 1500 manat mı istəyirlər, nə istəyirlər. Amma bizə Gürcüstan vətəndaşları, o da gürcülərə aid deyil. Azərbaycanlılar heç bir şeysiz, pulsuz, zatsız keçib gələ bilmir. Bunun hamısı Zərifxanın elədiyi işlərin bəhrəsidir. Özü də nə deyim, yenə deyirəm, Zərifxanın ailəsi tərəfindən, bizim öz kəşfçilər tərəfindən, yenə deyirəm, Zərifxan bizim el oğlu yox, Zərifxan Türk dünyasının oğludur, sizə minnətdarım bildirirəm. Bu təşkilat da bugün elə bir günə düşdü. Bugün həm cümə axşamıdır, həm də böyük şairin ad günüdür. Ona görə biz belə qərara gəldik ki, qardaşınla zəngləşdik, dedi, cümə axşamı kimi yox, bir sazlı sözlü, bir gecə kimi, elə bir ad günü kimi keçirirsiniz. İndi uşaqların dəcələr ki, burada nə tərcümə axşamı sazlar çaldır. İndi cümə axşamı olduğu üçün mollalar bir kəlmə gəlir, deyərlər, orada söhbəti yoxdur. Amma dağlıcana belə oturub, gözəl görəcək. Bir saat, saat yarım vaxtını da var. Çalaz. Burada nə var? Beş. Bir tane falan bizlə bu adı günü görüşdürürsünüz. Hamızdan Allah razı olsun, Allah'ımızın can sağlığı versin. Valla elə Süleyman yaxşı deyir ki, həyəcandan adam danışa da bilmir. Zərifxan, Allah Teala onu bizə bir hədiyə göndərmişdi. Təkcə bizə yox, bütün Türk dünyasını. Bütün Zərifxanın hardan başlayıb danışmağımı danışa bilmirəm, deyə bilmirəm.
Zelimxan mənimle taytuşdu, mənimle bir yaş büyüydü. Biz qonşuluqda bir yerde büyümüşük, bir yerde yaşamışıq. Zelimxanın uşaq vaxtından elə Allah Teala ona anadan doğulandan vermişdi bu qisməti, bu şairliği. Biz oynayırdık, uşaqlıq edirdik. Kimin ağrı neyle kəsirdi, çilik ağacı oynayırdık, ne edirdik. Zelimxan öz fikrində, özlərində gedirdi. Əlini gəh belə qoyurdu, gəh belə qoyurdu, otururdu, fikirləşirdi. Bəsləyəmi? Biz ona sataşırdı ki, nəyə fikirləşirsən, gəl bizlə oyna gör. Ancaq o adam öz beynində Allah da onu vermişdi ki, o gündən başlamışdı. Zelimxan çox gözəl şair, gözəl insan kim bu həyata gəldi. Allah ona büyükü günü rəhmət eləsin. İndi də mən özlüyümdə elə bilirəm, elə hiss edirəm ki, Zelimxan ölmüyor. Zelimxan yaşayır və yaşayacak. Zelimxanın təkcə cəsəti ölür. Bütün Türk dünyasının ürəyində nə ki dünya yaşayacak, Zelimxan da yaşayacak. Allah ona rəhmət eləsin. Allah hamıza can sağlığı ömür versin. Köküstə budağı neçədir bildim, budağında yarpağı neçədir bildim, salxımı, saçağı neçədir bildim, yaşıl ağacın altı bizimdir. Bu sevgi, bu ailə, bu beşik bizim. Çəkəcək növbəmizi bu keşik bizim. Nəyimizə lazım ev eşik bizim. Bu yaşıl ağacın altı bizimdir. Ateş Allahımdır, üstü Allahımdır. Ocaq Allahımdır, üstü Allahımdır. Bu yaşıl ağacın üstü Allahımdır. Bu yaşıl ağacın altı bizimdir. Dən kimi səfələ toxum kimi ək. Zelimxan bu anın qayğısını çək. Bizden sonra çokları diyecek. Bu yaşıl ağacın altı bizimdir. Allah rahmet eylesin. Bravo. Bir gelsin. Bir de onlara bravo. İşte onlar. Evet, öpür. Bugün şerh diyor ki, ile eminle burada kepenekçiler bu meclisi kurup kepenekçilere söz ait. Yok, hariç edeyim sizde. Kimin üreğinden ne geçir buyurun mikrofona. Bak mikrofonu sizin yanınıza getirdim. Kimin üreğinden ne geçir, ne tanıştın? Buyurun. Sağ olun, sağ olun, uzun ömür. Bizim şairimizə, Nuriya, Kandem, Allah rəhmət eləsin, Topan Uğramı da olsun. Bütün dünyada onun adı var, ya da var, ya da yaşayacaqdır. Yenə deyirəm, buraya onun hamısı önündə uzaq olsun, baxsız. Görürəm, abı can sağlığı, bunu mümkün təşkil edənlərə can sağlığı. Abı can sağlığı olacaq. Zelifa yaqını rəhmət olsun, qəbiz qəbiz yaşayacaqdır uzun ömür. Uzun müddən, uzaq olsun, can sağlığı. Ben de derim ki, bu Süleyman Cendendere Ramazan Kuran hoş olsun. Ve uyana da Allah rahmet eylesin. O numara var, hamısı geçerlerinin hamısına Allah rahmet eylesin. Ermezler. Hamza da razı olsun. Yıllarda geçirdim.
Allah karısı var ya, açıyor, geçirdim. Ve kesilirsiniz. Bu işi kim teşkil edildi? Onun büyük minnettar. Allah şahımıza vermet eylesin. Karnını yardımcısı. Şabaya, güzel de bu yaşa. Ver oraya. Bak şaka, bu saat, nasıl, ne oldu orada? Merhaba sizlerimiz. Bugünkü gün hem söylediğimi tehlif hem de çetin. Bugün Azerbaycan şu bayrağı geldi. Büyük bir dert değil, gen değil, güzel bir insan. Güzel bir şair, vahim bir insan. Azerbaycan şehrin sözünü 20. esirde, 21. esirde bütün dünya, bütün bayraklar giydirenler Asya'dan, Avrupa'ya, Avrupa'dan Afrika'ya tanıttılar. Güzel bir insanın dünyanın, bizim bu yaşadığımız dünyanın terk etmeye, halk dünyasını çözmeye. Biz, benim şahsen özüm için davranıştı ve bizim ailede de her yerde şehir seven insanlar var. Bugün de yaşayan insanlar, büyüklerimiz. İki kardeşim şehir yazdı. Onlar da sevdiklerim. Tersin edildiler. Allah rahmet eylesin. Burada davet edildiğinize göre de çok sağ olayım. Ve sizin her birinize kefenet kendini, her bir sakinine, gittiğiyle yakışım yanında ki siz hakikaten siz güzel, özel bir insanı Zelimkan Yağım adlı bir şahsiyetle yakın olmuşsunuz, tanış olmuşsunuz, onun hardası behrelenmişsiniz. Buna göre de size Allah da alıp güzel bir kısmet edilmeyi görmemişsiniz şu kadar. Çünkü dahi insanlardan biri olan Avcılar ayından olan Yağım Mehmet Uzun Meşer'sen tanış olmuşum. Ve yüreğimde fikirleşirim ki ne kadar böyle insanların alakalı olmak, onlarla söz kesmek, söz demek, bir sıra kasada oturmak ne kadar mesuliyet ve güzel. Allah şeref. Allah rahmet eylesin. Allah dünyasın versin. Güzel bir kelam var değil, yakşı insanları ruhu Allah'tan öz yanına tutun. Ona göre de bu güzel şairi bu dünyanın keşfesini ister ki hafız geldi. Onların aile başı. Bütün bu mergülerine baş sağlığı. Akır kendileri olsun. Ama bir o kadar da kendini olmak lazım diyor. Zaten yarın özü boyunca bu dünya boyu. Bizim dünyamızda nesil rehmet bildirme bu dünyası var. Her yetenekten Ruhan Yardım'ın yardımcı şehirleri, derinden başa düşen insanlar onun daha da derinliğine her kelamı açsakta görürsen ki Ruhan Yardım şehirler bizim bu dünya sahası şehirleri. Ona göre o yaşayır, yaşayacak ve bizim üstümüze büyük bir mesuliyet düşür ki. Çünkü Zerifan Yardım bizim körfeler, bizim geleceğimiz üstüne ifadenin yolu evlatlarımız şahsen tanımayacaklar, görmeyecekler. Biz onlara hem yaşarız. Zeynepan Yağruf kimi, Mehmet Aras kimi, Bekler Vahisade kimi, bizim güzel şairlerimizi bu Azerbaycan poezisi, İncesi poezisi eğer bir brilliant karşı yüzeye benzesek bunlar en büyük karata malik olan brilliantlar var. Ve bunları onlara tehdit etmekten ötürü, onların kalbinde yaşamaktan ötürü biz onlara hemşe tövsiye ve mesleklerimizi vermeliyiz. Allah kömür olsun, bu mühendisi teşkil edenlere ve bizi buradan davet edin. Şahsen çok mühendim açar. Allah kömür olsun kardeş. Bizim adımızdan da imkan olsa da orada defnede bizim adamlardan iştirak edeyim olur şahsen. Yine de çaktırsan bizim adımızdan baş sağlığı. Bu hüzün gelsin, çaktırasınız. Allah ömür versin, can sağlığı versin. Gelen konaklar da bu kurma şehrine gelenler. Çok hoşlar. Gelip gelin Allah kömür olsun. Ayağımız hem işte bizim şehrin. Ve bizim de ayaklarımız sizin şehirlerine, olduğumuz mekanlara gelişler açılsın. Sağ olun. Ümmetlerin bağışlığına bakmaz olun. Allah kömür olsun. Ben gene meclis adından bir ünlü rehber çekim.